Hər vaxtınız xeyir olsun, əziz dostlar. Salamlayıram sizi Azərbaycan TV efirdədir. Bugün sizlərə Azərbaycan ordusunun qüdrətindən, gücündən danışacağım. Daha doğrusu, Azərbaycan ordusunu ləkələməyə, gözdən salmağa çalışanların fikirlərinin nə qədər boş və əsasız olduğunu ispatlayacağım. Əlbəttə ki, hər birinizin xəbəri var, bilirsiniz və görürsünüz ki, son bir ay ərzində Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədri Əli Kərimli və onun trolları sosial şəbəkələrdə, YouTube videolarında Azərbaycan ordusuna qarşı hücuma keçiblər. Sanki Əli Kərimli tərəfindən bir Azərbaycan ordusuna qarşı səlib yürüşü təşkil olunub və Azərbaycan ordusuna qarşı xaincəsinə hücumlar edirlər. Təhqirlər, aşağılayıcı sözlər Azərbaycan ordusunun gücsüz, qüdrətsiz olduğunu nümayiş etdirmək üçün müxtəlif yalanlar uydururlar və ictimai rəyə sırmağa çalışırlar. Aydın şəkildə görürük ki, Sevinc Osmanqızının Osmanqızı TV-sində, Qənimət Zahidin Azərbaycan saatında, Əli Kərimlinin, eləcə də Tofiq Yaqublunun və başqalarının canlı yayın müsahibələrində Azərbaycan ordusu sanki Ermənistan ordusundan zəif, gücsüz göstərilməyə çalışılır və bu məqamda xüsusilə güya Azərbaycan ordusunun zəif, vaxtı ötmüş, yararsız silahlarla silahlandığını göstərməyə, sübut etməyə çalışırlar. Amma əlbəttə ki, bütün bunlar hər biri yalandır. Düşünməyin ki, həmin o YouTube kanallarının sahibləri və yaxud da Əli Kərimli və onun trolları savadsızdırlar, düşüncəsizdirlər, məlumatsızdırlar. Əslində, onlar elə düşüncəli şəkildə Azərbaycan ordusuna qarşı hücum edirlər. Çünki onlar sifariş həyətə keçirirlər. Bunun da təbii ki, səbəbləri var, çox ciddi, əsaslı səbəbləri var. Bu səbəblər barədə bir qədər sonra danışacağım. Amma indi həmin o qara güruhçuların Azərbaycan ordusunu aşağılamağa, gücsüz göstərməklə bağlı söylədiyi fikirləri ifşa edəcək faktlara sizin diqqətinizi çəkmək istəyirəm. Və əlbəttə ki, bu məqamda mən müəyyən informativ təhlil aparmaqla qısa bir şəkildə sizə Azərbaycan ordusunun nə qədər qüdrətli, Ermənistan ordusunun isə nə qədər rəzil gündə olduğunu göstərəcəm. Beləliklə, diqqətli olun, dostlar. Bugün Azərbaycanın əhalisinin sayı 10,5 milyon nəfərdir. Ermənistanın əhalisinin sayı isə 3 milyondur. Yəni, təxminən 3 dəfə fərq var arada. İnsan gücünə görə Azərbaycan 5,6 milyonluq potensiala sahibdir. Ermənistan isə 1,6 milyon nəfərlik. Demək, arada 4 dəfə fərq var. Hərbi xidmətə hazır insanların sayı Azərbaycanda 4,1 milyon nəfərdir. Ermənistanda isə bu say 1,3 milyon nəfərdir. Yəni, Azərbaycanda 3 dəfədən artıq insan hərbi xidmətə hazır vəziyyətdədir. Hərbi xidmət yaşında olan vətəndaşların sayı isə hər il 250 min nəfər olur. Ermənistanda isə bu say 45 min nəfər. Beləliklə də, aradakı 6 dəfəlik fərq bir daha onu göstərir ki, Azərbaycanda hərbi xidmətə çağırış yaşında olan insanların sayı dəfələrlə artıqdır. Ümumi hərbiçi sayına görə Azərbaycan təxminən 600 min nəfərlik ehtiyata malikdir. Ermənistanda isə bu say 265 min nəfərdir. Yəni, arada 3 dəfə fərq var. Aktiv əskəri personala görə isə Azərbaycanda 185 min nəfərlik əskəri say var. Ermənistanda isə bu rəqəm 45 min nəfərdir və üstəgəl 20 min nəfər də Dağlıq Qarabağda yerləşdirilir. Ehtiyat hərbi qüvvələrin sayına görə də Azərbaycan Ermənistanı 2 dəfə üstələyir. Azərbaycanda ehtiyat hərbi qüvvə 410 min nəfərdən ibarətdir, Ermənistanda isə bu rəqəm 210 min nəfərdir. Gördüyünüz kimi, əziz dostlar, Azərbaycan əskəri və hərbçi potensialına görə və real gücünə görə Ermənistandan təxminən 3-4 dəfə üstünlüyə malikdir, 3-4 dəfə artıq hərbi, hərbçiyə, əskərə sahibdir. Əlbəttə ki, canlı qüvvə döyüş zamanı böyük bir faktor deməkdir və əlbəttə ki, döyüşün taleyini də həll edənlər ilə
hərbçilər olur, insanlar olurlar. Bu mənada biz Azərbaycanın birinci üstünlüyünü görmüş olduq. İndi isə hərbi texnikaları müqayisə edək. Azərbaycanın 1175 tankı var. Bunlardan 100 ədədi T-55, 100 ədədi T-64, 625 ədədi T-72, 100 ədədi T-80, 250 ədədi isə T-90'dır. Ermənistanda isə ümumilikdə 360 tank var. Bunların 101-i T-72-dir, 9 ədədi T-55-54, 250 ədədi isə T-72 tankıdır ki, bunların da hamısı Dağlıq Qarabağda yerləşdirilir. Müqayisə edərkən özünüz də görəcəksiniz ki, Azərbaycanın T-90 yeni nəsil tanklarının sayı Ermənistanın Dağlıq Qarabağa yerləşdirdiyi ümumi T-72 tanklarının sayı qədərdir. Biz hələ burada Azərbaycanın məxsus olduğu 625 ədəd T-72 və 100 ədəd T-80 tanklarından danışmırıq. Ümumilikdə görürsünüz ki, Azərbaycan tank sayına görə Ermənistanı təxminən 3-4 dəfə üstələyir. Zirehli hərbi texnikaların sayına görə də Azərbaycan Ermənistanı təxminən 5-6 dəfə üstələyir. Beləliklə, Azərbaycanda ümumi hərbi texnikaların sayı 3455 ədəddir. Ermənistanda isə cəmi 748 ədəd hərbi texnika var ki, onun da 324 ədədi Dağlıq Qarabağda yerləşdirilib. Təkərli və ya tırtıllı texnikaların sayı Azərbaycanda 350-dirsə, bu Ermənistanda 38-dir. Topların sayı Azərbaycanda 370 ədəddirsə, Ermənistanda bu 240 ədəddir. Onun da 60-ı Dağlıq Qarabağdadır. Çoxsaylı raket atan texnikalara görə isə Azərbaycanda 385 ədəd bu cür silah var. Ermənistanda isə bunların sayı 191 ədəddir, 91-i də Dağlıq Qarabağda yerləşdirilir. Əziz dostlar, gördüyünüz kimi quru qoşunlar növü üzrə Azərbaycanın həm əskəri, həm də hərbi texnikası baxımından üstünlük Azərbaycan tərəfdədir. Azərbaycan əskəri potensialına, əskəri qüvvəsinə, eyni zamanda hərbi texnikasına görə Ermənistanı ən azı 4-5 dəfə üstələyir. Və məhz ikinci amil də hərbi texnikaların sayıdır ki, bu sahədə də Azərbaycan Ermənistanı dəfələrlə üstələyir. İndi isə Ermənistanla Azərbaycanın hərbi hava qüvvələrini müqayisə edək. Azərbaycanın hərbi hava qüvvələrinə 19 ədəd Su-25, 18 ədəd MiG-29, 12 ədəd L-39, 24 ədəd GF-17 Blok 2 təyyarələri, bombardmançıları və qırıcıları daxildir. Ermənistanın hərbi hava qüvvələrinə isə 15 ədəd Su-25, 4 ədəd Su-30SM və 6 ədəd L-39 təyyarələri daxildir. Ermənistanda əsasən bombardmançı təyyarələrdir, lakin köhnə nəslə məxsusdur. L-39 isə hərbi təlim qırıcısıdır. Bu təyyarələrin Azərbaycanın məxsus olduğu MiG-29 və GF-17 Blok 2 qırıcıları ilə müqayisəyə gələ bilməz. L-39 təyyarələri Çexoslovakiya istehsalıdır. MiG-29 isə yeni nəsil Rusiya qırıcılardır. GF-17 Blok 2 qırıcıları isə Çin-Pakistan birgə istehsalına məxsusdur. Bir hadisəni də sizin diqqətinizə çatdırım ki, siz bir daha əmin olasınız ki, Azərbaycanın məxsus olduğu hərbi təyyarələr, qırıcılar nə qədər güclüdür və Ermənistanı biz bu sahədə nə qədər üstələyirik. Beləliklə, təxminən 2019-cu ilin fevral ayında Pakistanla Hindistan sərhəddində bir hava qüvvələrinin toqquşması baş verdi. O zaman Hindistan tərəfdən də, Pakistan tərəfdən də hərbi təyyarələr qalxdı. Hindistan tərəfdən böyük üstünlük kimi əlbəttə ki, MiG-29 təyyarələr qalxmışdı, onlar Rusiyadan alınıb təyyarələr. Pakistan tərəfdən isə həmin o dediyimiz GF-17 Blok 2 qırıcıları və F-16 təyyarələri qalxmışdı. Həmin döyüş zamanı Hindistan tərəfdən MiG-29 təyyarəsi F-16-na vurur. Yəni, Rusiya istehsalı olan təyyarə, NATO istehsalı olan F-16-nı yəni, ilk cəhddən vurur, yerə salır. Amma Çinlə Pakistanın birgə istehsalı olan GF-17 Blok 2 qırıcı təyyarəsi MiG-29-u çox asanlıqla vurub sıradan çıxardır.
Gördüyünüz kimi, əziz dostlar, Azərbaycanın hərbi hava qüvvələrinə məxsus olan bu belə deyək, qırıcılar, bombardmançılar Ermənistanın hərbi hava qüvvələrinə məxsus olan təyyarələrdən dəfələrlə çox və dəfələrlə güclüdür. Bu sıraya eyni zamanda Azərbaycanın 125 ədəd hərbi vertolyotunu da əlavə etmiş olsaq, o zaman Azərbaycanın hərbi hava qüvvələrinin nə qədər qüdrətli olduğunu və lazımi anda Ermənistanın hərbi hava qüvvələrini, eləcə də canlı qüvvəsini, texnikasını məhv etməyə hazır olduğunu nümayiş etdirir. Bu da üçüncü amildir ki, Azərbaycan ordusunun Ermənistan ordusundan nə qədər güclü olduğunu bir daha sübut edir. Hərbi dəniz donanmasından isə ümumiyyətlə danışmağa dəyməz, çünki təbii olaraq Ermənistanda hərbi dəniz donanması yoxdur. Onların bu sahədə ümumiyyətlə nə təcrübəsi, nə də texnikası var. Azərbaycan isə hərbi belə deyək, donanmaya məxsusdur. 55 hərbi gəmidən ibarət bir güclü donanma sahibidir. Və əlbəttə ki, bu da Azərbaycan üçün əlavə üstünlük deməkdir. Çünki Azərbaycanın Pakistandan aldığı müəyyən raketlər var ki, onlar məhz qurudan və dənizdən buraxılmaq imkanına malikdir. Bu da Azərbaycan üçün bir üstünlükdür. Bu da əlbəttə ki, dördüncü amildir ki, Azərbaycan ordusunun Ermənistan ordusundan nə qədər güclü olduğunu sübut edir. Digər bir müqayisəyə keçmək istərdim, əziz dostlar. Hava hücumundan müdafiə sistemlərinə görə də Azərbaycan öndədir. Ermənistanda S-300 kimi hava hücumundan müdafiə sistemi olsa da, Azərbaycanın yerli, Türkiyə və İsrail istehsalı olan kamikadze dronları, pilotsuz uçuş aparatları onları bir anda məhv edə bilər. Siz düşünməyin ki, yalnız Ermənistan S-300 raketlərinə malikdir. Azərbaycan S-300 raketləri ilə yanaşı bir çox hava hücumundan müdafiə sistemləri raketlərinə malikdir ki, bütün bunların da hər biri Ermənistan üzərində ordumuzun üstünlüyünü təmin edir. Ümumiyyətlə, son günlər Türkiyənin Suriyada apardığı hərbi əməliyyatları da təhlil etdikdə görürük ki, Türkiyənin istehsalı olan pilotsuz uçuş aparatları necə asanlıqla düşmən qüvvələri məhv edir. Və təsadüf də deyir ki, Azərbaycan ordusu Türkiyənin istehsal etdiyi həmin pilotsuz uçuş aparatlarına malikdir. Və hətta Azərbaycanın pilotsuz uçuş aparatlarının gücünü Ermənistan ordusu 2016-cı ilin aprel döyüşlərində görmüşdür və buna əlavə şərt gətirməyə ehtiyac yoxdur. Ən nəhayət istərdim ki, raket sistemlərini də müqayisə edim, çünki müxalifətin xüsusilə də Əli Kərimlinin ən çox toxunduğu məqam bundan ibarətdir. Görünür, Əli Kərimli çox ciddi araşdırma aparmayıb, elə səthi yanaşıb, ona verilən tezislərin içərisində də görünür, elə də güclü informasiya, elə ətraflı məlumat olmayıb ki, Əli Kərimli bu qədər dayaz danışıb. Ona görə də, əziz dostlar, sizin üçün istədim raket sistemlərində qısa müqayisəsini aparım və görəsiniz ki, Azərbaycan ordusu nə qədər güclüdür bu sahədə də. Beləliklə, hər birinizin bilməyini istərdim ki, bugün Ermənistan 120 kilometrlik Toçka, 280 kilometrlik İskəndər Y və 300 kilometrlik Skat B raketlərinə malikdir. Amma Azərbaycan dəfələrlə güclü və daha çox raketlərə malikdir. Gəlin onlarla tanış olaq. Pakistan istehsalı 2500 kilometrlik idarə olunan orta mənzilli ballistik raket. Bunun adı Şahin 2-dir. Orta mənzilli 1500 kilometrlik Pakistan istehsalı Gauri raketləri, 750 kilometrlik məsafə uçuşuna malik Rusiya istehsalı taktiki ballistik raket Skat-D. Sizin diqqətinizə təqdim etdiyim cədvəldən də görürsünüz ki, Ermənistan bu nəsil olan raketin Skat-B variantına malikdir, amma ondan daha güclü olan variantı isə Skat-D Azərbaycana məxsusdur. İsrail istehsalı olan 400 kilometrlik uçuş məsafəsinə malik olan LORA adlı raket də Azərbaycan ordusunun istifadəsindədir. 300 kilometrlik Belarus istehsalı Çin texnologiyalı olan Palaniz raketləri də Azərbaycan ordusunda var. İsrail istehsalı 250 kilometrlik Predator Hawk taktiki ballistik raketi də Azərbaycan ordusuna məxsusdur. Eləcə də Türkiyə istehsalı olan və 250 kilometrlik məsafədəki hədəfləri darmadağın edən SOM raketləri də Azərbaycan ordusunun sərəncamındadır. Gördüyünüz kimi, əziz dostlar, raket sahəsində də
Azərbaycan Ermənistan ordusunu dəfələrlə üstələyir. Hətta belə bir sadə müqayisədə aparmış olsaq, İrəvanla Bakı şəhəri arasındakı məsafə təxminən 708 km təşkil edir. Bu məsafədə uça biləcək raketlər isə yalnız Azərbaycana məxsusdur və əlbəttə ki, bu da bizim hərbi üstünlüyümüzün, strateji qələbəmizin əsas göstəricilərindən biridir. Əziz dostlar, əlbəttə ki, mənim bu videoda sizə göstərdiyim silahlar hər kəsə bəllidir, hər kəs bu barədə bilir, bunlar hərbi sir deyirlər. Amma sizi əmin edirəm ki, Azərbaycan ordusunun istifadəsində elə silahlar var ki, onlar barədə bizim məlumatımız yoxdur. Çünki onların hər biri hərbi sirdir və əminəm ki, müharibə başlayarsa, Azərbaycan bu silahlardan istifadə edərsə, Dağlıq Qarabağda bir dənə də olsun terrorçu qalmaz, hamısı məhv edilər və torpaqlarımız işğaldan azad olunur. Mən bu məqamda elə Azərbaycanın hərbi sənayesi ilə bağlı şübhə yaradan fikirlər söyləyən müxalifətə cavab olaraq bəzi məqamları da istərdim diqqətinizə çatdırım. Çünki biləsiniz ki, bugün Azərbaycanın hərbi sənayesi də var və hərbi sənayesində və hərbi sənaye sahəsində Azərbaycan 1100 adda müxtəlif növlərdə silahlar istehsal edir. Və istərdim ki, dünyaca məşhur olan Azərbaycan istehsalı olan, Azərbaycan brendi olan silahlarla da sizi tanış edim ki, ətraflı sizin məlumatınız olsun Azərbaycan ordusu və sənayesi haqqında. Ölkəmizin hərbi sənaye kompleksində TR-107 və TRB-107 raketlər, Şimşək iri kalibrli snayper pulemyotu, Gürcə hərbi maşını, İstiqlal 1T tüfəngi 14.5mm-lik snayper tüfəngidir. UP-762 və HP-7.6 pulemyotları, 12.7mm-lik kalibrli mübariz snayper tüfəngi, zərbə pilotsuz yeni nəsil kamikadze dronları, Harop kəşfiyyat zərbə dronları, Tufan və Maroder zirəhli maşınları, Zəfər tapancası və s. adlarda silahlar istehsal olunmaqdadır. Gördüyünüz kimi, əziz dostlar, bütün sahələr üzrə apardığımız qısa təhlillər onu göstərir ki, Azərbaycan ordusu Ermənistan ordusundan dəfələrlə güclüdür. Amma belə olan bir vəziyyətdə sual yaranır ki, nə üçün qara gürültçülər, radikal müxalifət, xüsusilə də onların başında duran Əli Kərimli və onun trolları Azərbaycan ordusunu gücsüz, qüdrətsiz, köhnə silahlara malik bir zəif ordu kimi göstərməyə çalışır. Əlbəttə ki, prosesləri və Əli Kərimin danışıqlarını təhlil etdikdə belə bir mənzərə ortaya çıxır ki, birincisi Əli Kərimi çalışır ki, Azərbaycan ordusu ilə Azərbaycan cəmiyyəti arasında bir inamsızlıq mühiti formalaşdırsın. İkincisi, çalışırlar ki, Azərbaycanın qüdrətinə, gücünə şübhə fonu formalaşsın. Yəni, Azərbaycan ordusunun bugün müharibə başlayacağı təqdirdə Dağlıq Qarabağı erməni terrorçularından təmizləyəcəyi ilə bağlı fikirlər daim şübhə altında olsun, Azərbaycan ordusuna inamsızlıq olsun. Üçüncü məqam ondan ibarətdir. Əli Kərimli Azərbaycan ordusunu aşağılamaqla, Azərbaycan ordusunu zəif, gücsüz göstərməklə bir növ Ermənistan ictimaiyyətinə hesablanmış addımlar atır. Yəni, dolayısıyla Paşinyanın Qarabağ siyasətinə dəstək vermiş olur. Dördüncü, Azərbaycana silah satmaq fikrində, niyyətində olan silah lobbilərinin sifarişini yerinə yetirir Əli Kərimli. Güya Azərbaycan ordusu köhnə texnikalarla, köhnə silahlarla silahlanıb zəifdir. Ona görə də sabah ortaya çıxa biləcək hər hansısa bir silah lobbisi Əli Kərimli vasitəsilə Azərbaycan ictimaiyyətinə yalan, saxta məlumatlar sırmaq istəyir və bir növ ictimai təzyiq fonunda Azərbaycana silah satışını həyata keçirmək istəyirlər. Bax, həmin o silah lobbilərinə də görünür Əli Kərimli öz dəstəyini verir və çox güman ki, bu işdə onun özünün də payı var. Və ən nəhayət, Əli Kərimlinin bütün çıxışlarında anti-Rusiya ritorikası görsənir. Sanki Əli Kərimli Rusiyanın silah bazarını öldürəcək və yaxud da oranı ələ keçirmək istəyəcək qüvvələrin sifarişlərini yerinə yetirir. Ona görə çalışır ki, Rusiya hərbi texnikasına qarşı bir inamsızlıq formalaşdırsın, bir, belə deyək, ictimai etimadsızlıq mühiti yaratmış olsun. Amma əlbəttə ki, Rusiya hərbi texnikasının, Rusiya silahlarının
dünyanın dört bir yerində satıldığını, alındığını, eyni zamanda Rusiyanın dünyanın silah bazarının təxminən 30%-na nəzarət etdiyini nəzərə alsaq, o zaman Əli Kərimin fikirlərinin nə qədər əsassız sabun köpüyündən ibarət olduğunu görmüş olar. Əlbəttə ki, bütün deyilənlərin fonunda Əli Kərimi çalışır ki, Azərbaycan hakimiyyətinə qarşı bir inamsızlıq mühiti formalaşdırsın və insanlarda Dağlıq Qarabağla bağlı, ordumuzla bağlı bir ictimai inamsızlıq, ictimai ümitsizlik mühiti formalaşdırsın. Bir daha onu qeyd etmək istəyirəm ki, əziz dostlar, Əli Kərimlinin fikirləri heç bir dəlilə, heç bir fakta əsaslanmır. Amma bütün bunlar əsas vermir ki, biz sakit oturaq. Milli qürur yerimiz olan, şərəf yerimiz olan ordumuza dil uzadan bu cür qara güruhçular, Əli Kərimli kimilər, bu mənfur adamlar mütləq öz cəzalarını almalıdırlar. Bir ictimai qınaq formalaşdırmalıyıq. Onlara qarşı öz mövqeyimizi ortaya qoymalıyıq. Və imkan verməməliyik ki, Azərbaycan ordusuna Əli Kərimli kimi, onun trolları kimi mənfurlar, qara güruhçular dil uzatsınlar. Ordumuzu gücsüz, Ermənistan ordusunu isə güclü göstərsinlər. Onların Paşinyanın siyasətinə xidmət edən sözləri, dəstək verən hərəkətləri isə bir dəfəlik olaraq ləğv edilməli, onların qarşısı alınmalı və ictimai qınağa tuş gətirilməlidirlər. Sağ olun dostlar, hələlik.